Formula 1 üzrə Azərbaycan Grand Prix'sində sprint yarışına yekun vurulub. Bakı şəhər halqasındakı mübarizədə qələbəni Sergio Perez bayram edib. 17 dövrə vuran Red Bull pilotu ötən gün sıralama turunda qalib gələn Charles Leclerc'i qabaqlayaraq birinci yeri tutub. Ferrari sürücüsü bu dəfə ikinci nəticə göstərib. Üçüncü yeri isə Perez'in komanda yoldaşı Max Verstappen tutub. Qeyd edək ki, ötən gün keçirilən təsnifat mərhələsində ən yaxşı nəticəni göstərən Charles Leclerc sabah əsas yarışda pole mövqeyində başlayacaq. Xatırladaq ki, Formula 1 üzrə Azərbaycan Grand Prix'si 2016-cı ildən keçirilir. İndiyədək ölkəmizdə təşkil olunan yarışlarda Nico Rosberg, Daniel Ricciardo, Sergio Perez, Lewis Hamilton, Valtteri Bottas və Max Verstappen birinci yeri tutublar.